Aziz izleyiciler, Demir Yumruk Alfa Acemiyeti indi de Bərdə şəhərində. Biz Bərdə şəhərində Hüseynzadə Elməddin Fərmanoğlunun ailəsini ziyarətə gəldik. Niyə biz məhz birinci onun görüşəsindən başladıq? Çünki bu görüşəyə gələndə gözümüzə elə şeylər sataşdı ki, mən buradan bütün analara bunu göstərmək məcburiyyətindəyəm. Çünki bəzən deyirlər ki, müharibə oldu, ancaq inanın ki, heç nə təsadüfi deyil. Yəni bir Allahın seçimi və bir Allahın tək olan yaradanın cənnət mələklərini seçdiyi və bir evdə anaların cənnət mələyi böyütdüklərindən belə xəbəri olmadan demək cənnətin mələklərinin valideynləri oldu. Biz indi baxırıq burada, siz də baxın, balaca vaxtından bunun çəkdiyi şəkilləri diqqət yetirin. Bir dənə diqqətlə baxın və diqqətlə çəkin, xahiş edirəm. Və sizə Xocalı vaxtı, Xocalı hadisəsində yazdığı, onda bu uşaq olardı. Neçə yaş olardı ana bunun? Onları yazıb özünün üstün bir karobkası vardı, yığırdı ona. Düşünürüm ona vaxt yazıb. Nə vaxt çəkib, heç birinə xəbər yox. 92-ci ildə Xocalı soyqırımına səssiz qalmayan bizim demək olar ki, Allahın seçdiyi, heç kəsin görə bilmədiyi, anlamadığı bir cənnət mələyinin məktubuna baxın. Bugün biz bütün analara buradan bunu bildirmək istəyirik ki, evin tək övladı anaya verib, atıya verib, Allah təala onları sevindirib övlad sevinciylə, ancaq onlara indi bugünkü gündə bildirib ki, o mənimdir. Mən onu sizin üçün dadırdım, ancaq vaxtı zamanı gələndə öz cənnət mələyimi apardım. Allah cəmi şəhidlərimizin məkanını cənnət eləsin, necə ki onlar cənnətin mələyidirlər. Və əziz şəhid verən valideynlər, siz bilin ki, həqiqətən də bunlar Allah tərəfindən seçilmiş bir mələklərdirlər. Çünki cənnətlik zirvəsi o qədər ucadır ki, ora hər kəs nəsib olmur. Və Allahın yaratdığı halal çörəklə böyüyən, halal evdən çıxan balalar məhz cənnət mələkləridirlər. Biz sizin qarşınızda, bütün şəhidlərin ruhu qarşısında və şəhid verən bütün valideynlərin qarşısında mən baş əyirəm, bir ana olaraq baş əyirəm. Allah sizə səbir və güc versin. Və bilin ki, bunun üzündəki nura baxın, gözündəki nura baxın. Onsuz da bunu Allah təala yaradanda siz bilməliydiniz ki, əgər bu uşaq doğrudan da nöqsansızdırsa, yəni bir səhv hərəkəti olmayıb, gözəlliyi ilə, nuru ilə bərabər, demək ki, bu Allahın seçdiyi bir mələkdir. Və bugün onlar bir tarix yazdılar. O tarixə yazdılar ki, əbədiyyən yaşayacaqlar. Biz bu dünyadan köçüb gedəcəyik, ancaq bizim şəhidlərimiz əbədiyyən yaşayacaq və bizim Azərbaycan yaşadıqca da şəhidlər yaşayacaqdır. Buradan şəhid analarım var, mənim Mehriban ana yanımdadır və sizə təşəkkür edirəm Mehriban ana. Məni bu şəhidimizin evinə gətirib ziyarət elətdiyin üçün Allah səndən razı olsun. Bizim hər birimizin borcu var. Sizin qarşınızda biz bir can borçluyuz. Bu cana da ancaq biz bu qapılar açanda bir dənə gücümüz ola çatır ki, mənəvi dayaq olur. Mənəvi dayaq o deməkdir ki, bunların heç nəyə ehtiyacı yoxdur. Ancaq sevgiyə ehtiyacı var. Niyə? Çünki bizim vətən üçün verdilər oğullarını. Bizim vətən üç rəngli bayrağımız üçün, torpağımız üçün, əgər bu oğullar qurban gedibsə, hər bir Azərbaycan vətəndaşının borcudur ki, gəlsin, ziyarət eləsin. Və analar bilsin ki, həqiqətən xalq onların yanındadır. Bugün bir övlad verən ana bilsin ki, 9 milyonluq övladı var. Mənim əzizlərim, mən sizə yenə də Allahdan bir səbir diləyirəm və başqa heç nə deyə bilmirəm. Çünki deyə bilmirəm, söz tapa bilmirəm. Çünki evinizin gözü, ağı, qarası bir balanızı vətən üçün, torpaq üçün, dövlət üçün qurban vermişsiniz və istəyirəm bir az canınız danışsın. Elmətin çox mehriban uşaq idi. İstiqamı, böyüyün, kiçiyin yerini bilən uşaq idi. Bir-birimizlə bir ana bir balaydıq, ancaq sözümüz, söhbətimiz bir eyni. O getdi əskər xidmətini çəkdi, gəldi, Beyləqan haram gülü böyüyü yerdə. Çox
çok ağır bir psikiyatri hizmeti olduğunu çekti geldi. Gelenden sonra 2020. yılda, daha doğru 20, ona teşvik şahitte doluşan günü, ben işte ona bir heyecanla zengin eledi ki, anam bilirsen ne olur, bilirsen o, ben dedim ay, görürsen kovun mağrabada kimse nesel baş verir, bu böyle heyecanla, diyelim ilmedin, de görüm ne olur, dedi ki hani generalimiz şehit oldu. Diye bir gün uşak kimi ağlayı ağlayayım, onu mahkeme çattırırsa. Sonra geldi, aradan bir müddet geçti, ondan sonra geldi ki ana, ben harbiye gitmek istiyorum. Dedim ki ilmedin, sen tek evlatsan, benim ayrı evladım yoktu ki, ben çetine düşende kimese çağırım ben. Dedi yok, biraz geçti, ben hiç üstüne gelmedim ki bunu söyleyeyim de. Dedi yok, ama bir gün geldi, dedi ki oturdu. Dedi ki anama halallık ver. Ma halallık ver kurban. Eli de ağlıyor ki anama halallık ver, ben gidim. Ondan sonra harbiye şey kabul oldu. 2020. yılın Ağustos ayının 19'unda gittim. İşlerini verdi kursa, ondan sonra da işe başlamıştım. 2 haftaydı emri verildi muharebe başlayanlar. Sentyabrın 27'sinde başlayan dövüşlerde iştirak ederdi. Talış Suboşan uğrunda giden dövüşlerde 951 deyilen yükseklik var, onun alınmasında orada. Hemen yüksekliği alanda da şehadete kavuştu. Sentyabrın 29'unda. Allah sana sabır ve güç versin. Sen tek değilsin. Biz her birimiz senin evladımız ve sen bir kahramansan ki iki doğru bahşedin bu toprağa, bu vatana. Ve burada görün neçe tane şehitlerin şekilleri var. Tüm analar benim her zaman görüşürüz. Şehit anası olsam da tüm analar benim baş tacım. Onların her birine bir oğullar şehitli, oğlum da şehit. Ondan özüm her zaman borçlu bilirim. Çünkü onlar da orada benim için, benim balalarım sabah için şehit oldular. Ama Arzu ananın yeri bir başkadır. Niyesi sorsanız, elbette eyni fəxriyle, eyni çastaya. Yatakları da yan yana. Hatta şehit olanda belə fəxrinsinə, kollarında şehit olurdu. Arzu anamızın çok büyük ürəyi var. Elinin tək oğlunu kurban verməsinə bakmayaraq. Elmettin şehitli xəbər gəldiğinden sonra yeri göğe dua edilmiş ki, gün uygun olsun, fəxri qayıtsın, fəxrinin oğlum için bağıma basıp elmədimin iyi olsun əslindən alacağım. Ona göre de Arzu ananın yeri benim kalbimde her zaman en yüksek zirvededir. Benim evime gelen her bir konak birinci Arzu'nun evine keçmelidir. Bunu herkes bilir. Bak bizim sen bu şerayeti yaratmasınca da karşıların başıyla bir kardeş gibi. Allah Allah olsun size. Çok güzel. Ben tepelerden şehir vereceğizmişim. Ama böyle yüksek seviyede cennetmişim. Allah sizi var desin. İnnetin öz yatağı, o tahta yatılır. Bak bu yatak onun. Hiç neyi değişmiyor. Gözünüz ne kadar cümle düşerikler, her şeyin çeşitli yatağında var. Allah şümer de o zaman. Bayaklar şimdi ben buraya girende öyle bir anla Roma bir şehirden bir misra geldi. Gelen de onu yazacağım. Doğrudan öyle düşünüyorum ki Azerbaycan'a bir bezekti şehit babalar. Çünkü hansı rayondan keçiriksə şehitlerin şeklini görürük. Şehitlerin bulağını görürük. Azerbaycanımızı bəziyib. Gözellik verir. Bəli. Gözellik verir. Kadar yanımcı bir uşaq idi ki, ben əməliyyat olmuştum da. Bu mektubu bana bu vaxtı yazmıştım onu. Salam hanım. Sənin üçün çok darıxmışam. Arzu eləyirəm ki, tez gələsən. Sağlam olsan, ben bayağı senle danışanda kederlendim. O ne gözüm, ne gözüm yaşardı. Seni çok isteyelim. Mene zeng vurarsan, sana bir şey olsun, sana bir şey olsun, koy Allah, bir şey olsa koy Allah, bala bu neydi? Bala benim. Allah baba. Allah baba benim ömrümden alıp sana versin. İstemiyorum ki sana bir şey olsun.
Mənim arzularım ürəyimdə qalsa da, qoy sənin arzuların həyata keçsin. Səni həyatımdan çox istəyirəm. Oğlum Seyidzadə Elməddin. Bəli, Elməddin bugün öz ömrün anasına bağışlayıb. Və bu Allaha olan sənə deyil, Allaha olan bir məktubuymuş. Ki Allahdan öz ömrün anası üçün istəyən Elmədlərimizin qarşısında bir daha başlayırıq. Bugün Elmədlər sənə minlərlə qardaş, bacı, dost deyil. Bugün Elmədlər səni bütün dünyaya tanıtdı. Və ona görə istəyirmiş ki, sən yaşayasan ki, Elmədlərini yaşadasan. Allah şəhid verən valideynlərə səbir versin, güc versin. Dostlarsa bir kimi danış. Mən dəyim şəhidəm. Mən səhər vaxtdan eşin oğlu gənc rəssam. Könüllü olaraq şəhid əlilərinin yanında və bunu özümə təxir edirəm. Mən şəhid əlilərinin cürbəcür hədiyələr hazırlayıb təqdim edirəm. İndiyə dək 1500 dənə Zəfər Sərəncə adlanan sərəncə hazırlayıb vermişəm. 20-yə yaxın rayonda bu layihəni həyata keçirmişəm. Artıq layihə şəklində davam etdirəm bu layihəni. Və hər zaman şəhid əlilərin yanında durmaqdan qürur duyuram. Mən özümü onlara borçlu hiss edirəm. Ona görə də bu layihəni irəli sürmüşəm. Və bu layihəni başlayacağım. Bu layihənin ürək formasında olması odur ki, şəhidlər hər zaman bizim qəlbimizdədir. Üçrəşli bayraq rəngində ona görə seçmişəm ki, şəhidlərimiz hər biri bu bayraq uğrunda şəhid oldu. Sağ olun, əziyyətli dağlarla bütün analara, bütün şəhidlərimizə, Allah şəhidlərimizə sağ salıq versin. Analarına, ebatlarına, şəhidlərimizə olur əmin edəsin. Amin. Qarşıdansın bir kəmə danış. Bəli, bugün də sizi bir gözəl balamızla cənnətin bir mələyinin evində olduq və Hüseynzadə Elmədinlə tanış elədik. Onun anası ilə tanış elədik. Allah cəmşəhətlərimizə rəhmət eləsin. Sağ olun, əzizlər.